Bəzən o qatillərdə sirlər olurdu. O sirləri onlardan almaq lazım idi. Gərək cəsarətli olasan və qətiyyətli olasan, çəkinməyəsən. 10-15 gün içərisində 100-ə yaxın cinayət işinin üstü açıldı. Hal-hazırda bir 20-25 il açılmayan cinayətlər var. Sizin də dövrünüzdə belə cinayətlər olub? Mən özüm çox ölüm cəzasına məhkum olunan şəxslərin haqqında istintaq aparmışam, sənədlərə imza atmışam. Elə bu arada yeni direktoru da öldürdülər. İstintaqçı olmasaydım mən o yeri tuta bilməzdim. Pambıq sahəsindən 3 tələbənin meyidi aşkar edilmişdi. Və onlara dövlət ittihamçısı cəza istədiyi halda biz bəraət vermişik, onları buraxmışıq. İndi sizin saytla mən maraqlandım. Nəvəm dedi mənə, deyib bəlkə gedən saytlarına.